Mənada o qədər torpaqlarımızı azad eləmək imkanı verən Rusiyanın. O imkanı Rusiya mı verdi Müzə? Şübhəniz olmasın, Rusiyanın razılığı olmadan. Azərbaycan ordusunun belə deyək, şücaəti nəticəsində bu baş verdi. Yalta konferansında bu ərazi Rusiyanın ərazisidir. Və itirdiyi hər kilometrin üstündə Rusiya qırğın törədir. Rusiya imkan verərdim ki, nəzarətindən çıxsın. Murad, axmaqlama Murad! Müstəqil bir dövlətdir. Birləşmiş Millətlər Təşkilatından müstəqil dövlət kimi tanınırıq bütün dünya tərəfindən. Buyurun. Bir dövlətin, siyasi partiyasının öz müstəqil dövlət haqqı fikirlər. Nəyə imkan verir? Bir dəqiq imkan verir. Rusiya kimdir? Bir dəqiq imkan verir. Burada bizim hüquq eləyirsən. Bir dəqiq imkan verir. Rusiyanın azı... Bir dəqiq qulaq asır. İmkan verir bir dəqiq. Bir dəqiq otursa sakit dur. Sakit dur, sözümü qutarım. Əsasən özü xoş gəlməz. Sakit dur, sözümü qutarım. Sən çərənlədin, qulaq asdım mən. Sən də qulaq as. Bu nə? Uşaqlar, dal durun, çəkilin indi Maçıqanla Namiq vuruşusaylar. Vuruşusaylar, dala durun. Sən burada indi Rusiyanın burada agenti kimi çıxışıysa mən... Agent sən özün sən. Sənə dedim ki, onların... Hadi bana bakma, seni çəkiyor. Hadi, hadi. İndiki şəraitdə bizim üçün ən təhlükəsiz Rusiyadır. Küş! Küş! Yedi sülalənə çüş! Eşək bilə səndən masum! Biz neynəməliyik? Ermənilərə nifrət eləməyə bizim haqqımız var. Biz nifrətimizi mi göstərək, problemi mi həll eləyək? Problemi həll eləmək istəyiriksə, alicənablıq eləməliyik. Bütün o şərəfsizlikləri qoymalıyıq kənara. Yeri gələndə biz ermənilər də düşünürük deməliyik. Çünki dünya bunu eşitmək istəyir. Dünyada eşitmək qozu varmı? Nə, niyə? Niyə? Çünki sənə qozdan qoyarım.